Ağ Evin rəsmi nümayəndəsi Sara Sanders ABŞ-Türkiyə münasibətlərindən söz açıb. Yeni Çağ Gazetinin məlumatına görə, Sanders bildirib ki, ABŞ-Türkiyənin Vaşinqtonun analoji fəaliyyətinə cavab olaraq Amerikan məhsullarına sanksiya qoymaq qərarından təəssüflənir. Onun sözlərinə görə, bu fəaliyyət yanlışdır, belə ki, ancaq intiqam məqsədi daşıyıb. Bu zaman ABŞ-da milli təhlükəsizlik maraqlarına əsasən qərar qəbul olunub. Türkiyə tərəfindən tətbiq olunan sanksiyalar təəssüf doğurur. Bu yanlış istiqamətdə atılan addımdır, deyə Sanders qeyd edib. O həmçinin bildirib ki, Türkiyənin iqtisadi problemləri uzun müddətli trenddir və ABŞ-ın fəaliyyətinin nəticəsi deyil. Bununla yanaşı, ABŞ-Türkiyə iqtisadiyyatı ətrafında yaranmış vəziyyəti və lirənin ucuzlaşmasını izləyir. ABŞ tərəfindən Türkiyəyə qarşı irəli sürülən sanksiyaların Ankara tərəfindən Rahib Ender Bransonun həbs edilməsi ilə əlaqəsi yoxdur. Odur ki, onun azad olunacağı təqdirdə belə sanksiyalar qüvvədə qalacaq, deyə Sanders əlavə edib.